44 günlük vətən müharibəsində hər iki ayağını itirmiş Həsən Mehdiyev də protezlə təmin edilib. Amma dediyinə görə bu protezlər yeni deyil. Köhnə nəsil protezlərdir. Geyindim. Buranı yara eləyir, buranı yara eləyir, buranı yara eləyir, hər tərəfi yara eləyir. Amma 4-cü nəsil protez, 4-cü nəsil protezdə elə bir öz ayağındır. Buna baxın, ağırlığına baxın bunu. Bunun ağırlığı da heç yeriyərəm, ağırlıqla yeriyərəm. Amma buna baxın, hər tərəf, mən bundan qalxanda səhər-səhər, bu hissə məni elə bir nədə öldürür bir ağrı ilə. Yəni bu soyunması çıxartdım, bunu çıxar, bunu çıxar. Bunu çıxar, keçik bura, bunu, sonra corabı çıxar, belə şey. Protezlər Həsənə normal həyata qayıtması, hərəkət qabiliyyətinin bərpa olunması üçün Dövlət Tibbi Sosial Ekspertiza və Reabilitasiya Agentliyi tərəfindən verilib. Amma bu heç də Həsənin ürəyincə deyil. Onun sözlərinə görə, bu protezlər son nəsil texnologiyalarla təchiz olunan deyil, köhnədir. Çünki ayağını incidir və bununla da rahat hərəkət edə bilmir. O da digər ayağını itirmiş müharibəliləri kimi tam müasir protezlə təmin olunub, aktiv həyata qayıtmaq istəyir. Onu da qeyd edim ki, Həsən müharibə zamanı oktyabrın 20-sində düşmən tərəfindən açılan atəş nəticəsində yaralanıb. Ağır yaralandığından onu dərhal xəstəxanaya çatdırıblar. Ayağına ilzarv aparatı qoyulan müsahibin bir müddət bir neçə xəstəxanada müayinə və müalicə alsa da, sonda onun hər iki ayağını amputasiya etmək məcburiyyətində qalıblar. Kəsildiyəndən sonra 6 ay, 7 ay yerində yatdım, yerdə yatdım mən, yatağda yatdım da. 6-7 aydan sonra bunlar öz tərəfindən məni reabilitasiyaya göndərdilər Bakı Reabilitasiya Mərkəzindən. Narazıçılığım yoxdur Bakı Reabilitasiya Mərkəzindən, heç narazıçılığım yoxdur. Çox sağ olsunlar, həqiqətən çox gözəl diqqət, qayğı göstərdilər. Mənim narazıçılığım protezlə bağlıdır. Protez bağlı odur ki, mənə 92-nin protezini veriblər. 4-cü nəsil protez verilməyib. Mən protezimdən imtina eləyirəm. Neçə ildir müharibə qutarıb, 2 ilə yaxın müharibə qutarıb. 2 ilin, 1 ilin keçdik. 1 ildir mən protezələnmən, ayağıma geyinəməmişəm, düzgün geyinməmişəm. Bu Həsənin birinci problemi. İkinci problem ondan ibarətdir ki, o uzun müddətdir ev növbəsindədir, amma hələ də ona növbə çatmayıb. Dediyinə görə bir övladı var, 5-6 nəfər ailə üzvü ilə birgə 2 otaqlı evdə yaşayır. Zəng eləyirəm növbədə, zəng eləyirəm növbədə. Məndən sonra duranlar, subaylar alıb evi, amma mənim evim verilməyib. Allah onlara nə bilim, xoşbəxtçilik versin, paylardır. Prosto ki, ayrı seçkiliyi eləməsinlər də. Mən birinci qrup qaziyəm. Əksinə birinci qrup ən ağır qaziləri birinci evlə təmin eləməlidirlər. Həsən Mehdiyevin problemləri ilə bağlı aidiyyəti qurumlara müraciət etməyə başladıq. İlk müraciət etdiyimiz qurum Dövlət Tibbi Sosial Ekspertiza və Reabilitasiya Agentliyi oldu. Çünki müharibə əlillərinin protezləşməsi prosesini həmin qurum həyata keçirir. Agentlikdən məsələ araşdırılaraq bizə bildirildi ki, Həsən Mehdiyevə təqdim edilən protezlər köhnə deyil, son nəsil texnologiyalı protezlərdir. Bütün müharibə veteranları kimi vətən müharibəsi əlili Həsən Mehdiyevdə həmişə diqqət və qayğı ilə həyata alınıb, onun hər bir müraciətinə də xüsusi həssaslıqla, qayğı ilə yanaşılıb. Həsən Mehdiyev ötən il 3-4 aktivli dərəcəsində malik olan yüksək texnologiyalı son nəsil protezlə təmin edilib. Bundan sonra onun hər dəfə müraciətinə uyğun olaraq istifadəsi rahat yardımçı reabilitasiya vasitələri ilə təmin olunub. Bugünlərdə isə Həsən Mehdiyevin ayağının amputasiya olunmuş hissəsində yaranan narahatlıqla bağlı reamputasiya əməliyyatı da aparılıb. Bununla bağlı hazırda ambulator müalicəsi, Həsənin ambulator müalicəsi davam etdirilir. Onu da əlavə edim ki, Həsənlə mütəmadi olaraq telefonla danışılır və ona bildirilir ki, güdülün tam sağaldığı və protezləşməyə uyğun olduğu təqdirdə protezlərin İçli hissələri, reamputasiya əməliyyatı aparılmış güdül hissəsində uyğun yenidən, müasir, rahat, kompletləşdiricilərdən istifadə olunmaqla hazırlanacaq və ondan sonra da Həsən yenidən müasir protezdən təmin ediləcək və yekunda onu da qeyd edəyim ki, ötən il mart ayın 10-unda Həsənə müərrikli araba da təqdim edilib. Qaldı ki, Həsənin ev məsələsinə Sosial Xidmətlər Agentliyindən bildirildi ki, Həsən Mehdiyev artıq 3 aydır ki, ev növbəsinə alınıb. Vətən müharibəmizin əlli Həsən Mehdiyev Xətai rayon İcra Hakimiyyətinin 15 iyul 2022-ci il tarixli sərəncamı ilə
yaşayış sayesində ehtiyacı olan şəxs qismində uçuta alınıb. Onun sənədləri hazırda Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyində Sosial Xidmətlər Agentliyində icra olunmaqdadır. Vətəndaşın mənzillə təminat məsələsində mövcud qanunvericiliyə uyğun olaraq növbəlik qaydasında baxılacaq. Agentlikdən həmçinin bunu da bildirdilər ki, Həsən Mehdiyev Saatlı rayon qeydiyyatından çıxıb Bakı şəhəri üzrə qeydiyyata düşdüyü üçün ona mənzil Bakı şəhərindən təqdim olunacaq.